Romanı qəsəbəsində yaşayan sakinler yol problemindən əziyyət çəkir. Sakinler deyir ki, yağış yağanda ərazidə gölməçi əmələ gəlir. Buna görə də hərəkət etmək mümkün olmur. Bəs problemlə niyə maraqlanan yoxdur? Mövzunu əməkdaşımız Rövşən Tahir araşdırıb. Koca var, yaşlı var, uşaq var, suya düşür, yıxılır. Ayağını qıran kim? Su bura çıxır, buradan keçmək olmur. Rezin sapaşki geyinir günün bu vaxtında. Söhbət Romanı qəsəbəsi Hacı Zeynalabdin Tağyev küçəsindən gedir. Məhəllə sakinlərinin şikayəti yol ilə bağlıdır. Skor gəlir, orada qalır, xəstəyə suyun içindən necə gətirək aparaq oraya? Palçığa da batırıq, yıxılırıq da suya. Valla görseydiniz su hardaydı. Uşaqlar burada, uşaqlar dərsə gedirlər bu tərəfə, məktəbə. Uşaqlar turbanın üstündə gəzirlər. Belə şey olar. 5 dənə, lab o qumdan 5 dənə tökülsün. Fərqi nədir? Birazdan sonra bir də gölməsi olacaq yağış yağanda. Sakinlər deyir ki, bir neçə gün bundan öncə yağış yağarkən aidiyyatı qurumlara müraciət ediblər. Onlar isə çıxış yolunu əraziyə sadəcə torpaq tökməkdə görüblər. Heç bu torpağı ətrafa səpələməyiblər də. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfinin fikirləri belə oldu. Təmir işləri aparılarkən diqqət yetirilməli olan əsas məqam kommunikasiya xətləridir. Əgər yollarda kommunikasiya xətləri tam olaraq çəkilibsə, ərazidə təmir işlərinin aparılması hər hansı bir əngəl olmur. Amma çəkilməyibsə, artıq burada yolun təmiri, yol infrastrukturunun qurulması məqbul sayılmır. Çünki bir müddətdən sonra artıq orada kommunikasiya xətləri çəkiləndə yolun qazılması məsələsi ortaya çıxacaq və burada artıq problemlər yarana bilər. Bu yüzden de bu məsələlərə ilk növbədə diqqət edilir və ilk növbədə kommunikasiya xətləri çəkilmiş ərazilərdə təmir işləri tərəfimizdən təmin olunur. Deyilənlərdən aydın olur ki, ərazidə kanalizasiya infrastrukturu olmadığından yollar da asfaltlanmır. Odur ki, problemlə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinin də mövqeyini öyrəndik. Qurumdan bildirildi ki, qeyd olunan ərazidə kanalizasiya şəbəkəsi yoxdur. Lakin baş planda bu işlərin həyata keçirilməsi nəzərdə tutulur. Sakinlərin problemlərinin həllini tapması diləyilə. Rövşən Tahir, Rahil Bəhluzadə, ATV Xəbər.